Dəyərli millətin, dəyərli xalqın, mən bugün yenə də sizləri salamlayıram və bugün yenə də öz prinsiplərinə sadiq qalaraq, elin gözü tərəzidir prinsipinə əsaslanaraq. Bilirsiniz ki, mən onu belə adlandırıram, dünyada bir nömrəli şərəfsiz azərbaycanlı olan Bidadi İskəndərlinin əkiz bacısı Eyşad Məmmədova cavab vermək istəyirəm. Hansı ki, həmin Eyşad Məmmədov bu köpək Bidadi İskəndərli ilə birlikdə Avropanın küçələrində qulonluq edir, ermənilərə tuvalıq edir və Avropa küçələrində Azərbaycan həqiqətlərinə kölgə salmağa çalışır. Birincisi, bu köpək o qədər həddin aşıb, o qədər azğınlaşıb ki, hətta cənab prezidentin oğlunun hərbi xidmətdə olmasını belə kölgə altına almaq istəyir. Əlbəttə ki, düz-düzdür və elin gözü tərəzidir. Əlbəttə ki, hər kəs yaxşı dərk edir ki, bəli, cənab prezidentin oğlu hərbi xidmətdə oldu və aydın məsələdir ki, prezident oğlu əlbəttə ki, yalnız dövlət təhlükəsizlik xidmətinə məxsus hərbi hissədə xidmət etməlidir. Çünki bir prezident oğlunun təhlükəsizliyinin qorunması əlbəttə ki, vacib bir şərt idi və burada qəbahət sayıla biləcək heç nə yoxdur. İkincisi, Elşad Məmmədov adlı bu köpək Ramiz Mehdiyev haqqında danışır, hansı ki, bugün Ramiz Mehdiyevin kölə ifraz elədiyi nəcis belə Elşad Məmmədovdan qat-qat dəyərlidir. Elşad Məmmədov adlı bu köpək Ramiz Mehdiyev üçün deyir ki, 85 yaşı var, getməlidir filan falan. Birincisi, mən Elşad Məmmədov adlı bu tuvaya demək istəyirəm ki, Ramiz Mehdiyevin 85 yox, 82 yaşı var və ay tuva, səndən fərqli olaraq Ramiz Mehdiyev bugün 82 yaşında da bu xalqa, bu millətə, bu dövlətə xidmət edir və bugün 82 yaşında Azərbaycan dövlətçiliyinin qorunmasına, dövlətçiliyimizin daha da möhkəmlənməsinə və xalqımızın gələcək rifahının yaxşılaşmasına xidmət edir. Sən kimsən? İki eşeğin arpasını ayıra bilməyən bir devilsən və düşmüsən bugün Avropada klonluq edirsən. Hansı ki, Azərbaycana gəlməyə belə cəsarətin yoxdur. Hansı ki, tuva kimi qaçıb, fransızların qucağında oturub ermənilərə tuvalıq edirsən.
Mən Elşad Məmmədov adlı həmin o köpəyə demək istəyirəm ki, ay oğraş, qucağında oturmağa sən öyrəşmirsən və bugün də fransızların qucağında oturub Azərbaycan həqiqətlərinə, möhtərəm cənab prezidentimizin apardığı uğurlu xarici daxili siyasət nəticəsində əldə olunan uğurlara kölgə salmağa çalışırsan. Mən Elşad Məmmədov adlı həmən bu tuvaya demək istəyirəm ki, köpək sənsən, köpək sənin kimi olur. Mən Elşad Məmmədov adlı həmən bu tuvaya demək istəyirəm ki, sən kimsən ki, sən nə tuvasan ki, sənin hədəfin də ola, sən kimisə hədəfə də alasan, sən bir tuvasan, ay köpək. Bugün bu ölkədə, bu dövlətdə səni it yerinə qoyan da yoxdur. Bugün bu dövlətdə, bu ölkədə səni sayan da yoxdur. Kişisənsə, gəl Bakıya. Gəl. Azərbaycan bugün demokratik devlətdir. Azərbaycanda bugün söz azadlığı var. Azərbaycanda bugün fikir azadlığı var. Azərbaycanda bugün demokratik bir cəmiyyət qurulub və sən də kişisənsə, gəl Bakıya öz fikirlərini azad şəkildə söylə. Hansı ki, tuva kimi niyə gizlənirsən? Çünki səhvsən, çünki sən bilirsən ki, sən bu millətin yaxşı gününü istəmirsən. Çünki sən, bu millət çox yaxşı bilir ki, sən bu ölkədə parçalanma, xaos, qarışdırma yaratmaq istəyirsən. Mən öz əkiz bacım Vidadi İskəndərli ilə birləşərək Avropa küçələrində tuvalıq edirsən. Sən çox yaxşı bilirsən ki, sən bu ölkəyə gəlsən, səni bu millət, bu xalq parçalayar. Sənin videolarından da aydın şəkildə görünür ki, sən narkoşasan. Sən bir tuvasan, sən bir debilsən, debil kimi də düşmüsən ortalığa, güya ki, bu millət üçün, bu xalq üçün səslənirsən, güya ki, kimisə hədəfə alırsan, sən özün bir səviyyəsiz tuvanın birisən, sən özün heç kimsən. Bugün Azərbaycanda sarsılmaz hakimiyyət xalq birliyi mövcuddur. Bugün möhtərəm prezidentimiz Cənab İlham Əliyev, bu xalqın ətrafındadır, bugün möhtərəm prezidentimiz Cənab İlham Əliyev bu xalqın yanındadır. Bugün Azərbaycanda sarsılmaz hakimiyyət xalq birliyi mövcuddur. Sənin kimi tuvalar bugün bu hakimiyyəti sarsılda bilməz. Dəyərli izləyicilərim, Elşad Məmmədov, onun əkiz bacısı Vidadi İskəndərli kimi bu şərəfsizlərin cavabın növbəti videolarında daha kəskin formada verəcəm. Videolarını izləyin, bəyənin, paylaşın.